İyunun 26-sında Gəncə şəhər sakini olan bir qadın Gəncə şəhər Baş Polis İdarəsinin Kəpəz rayon polis idarəsinə müraciət edərək yaşadığı evin qarşısında tanışının onun boynundakı qızıl boyunbağını götürüb qaçdığını bildirib. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində vətəndaşa məxsus qızıl boyunbağını soyğunçuluq yolu ilə mənimsəməkdə şübhəli bilinən şəxsin şəhər sakini 48 yaşlı Rəşad Sadıqov olduğu müəyyən edilib. Rəşad Sadıqov saxlanılaraq istintaqa təhvil verilib. Benim maddi pulum yok idi, problem var idi. Dedi veririm, sonra dedi bakarım, ne bileyim böyle uzattı. Ben de gittim ki demişti gel, gittim ki almağa. Mesela bir saat beni kışkırttı orada, vermedi, yoktu, böyle hele. Yani çok stres yaşadım, problem yaşadım. Lazım kalmadı. Birden bire yani, ben de götürdüm böyle boynumdan, dağıtdım, çıxdım, getdim yani. Rəşad Sadıqov maddi sübutla birlikdə saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı Gəncə şəhər Baş Polis İdarəsinin İstintaq və Təhqiqat İdarəsində Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Araşdırmalar davam etdirilir.